Azərbaycan dövləti növbəti dəfə öz humanis xarakterini nümayiş etdirərək və Rusiya prezidenti Vladimir Putinin xahişini nəzərə alaraq Ermənilərin Kəlbəcəri tərk etmə müddətini Noyabrın 25-inədək uzatdı. Bu qərarı qəbul edərkən Azərbaycan həm də Kəlbəcər rayonunun coğrafi baxımdan böyük bir ərazini əhatə etməsini, reliefin mürəkkəbliyini, hava şəraitinin ağırlaşmasını və rayondan çıxış üçün cəmi bir yolun olduğunu nəzərə aldı. Ona nəzər alsaq ki, bu yol həm də Noyabrın 20-sində Ermənlərin Azərbaycana təhvil verəcəyi Ağdam rayonunun ərazisinin tərk edilməsi üçün istifadə olunur. Onda Azərbaycan tərəfinin qəbul etdiyi bu qərar başa düşüləndir. Bizim üçün bunlar artıq texniki məsələ kimi baxılmalıdır. Bizim üçün əsas tarix Dekabrın 1-idir. Dekabrın 1-ində bəyanatda göstərilən müddə öz həllini tapmalı idi. Tapmadığı təqdirdə Azərbaycan ordusu hüququ var ki, Bu addımı özü gerçəkləşdirir. BMT-nin qətnaməsini biz necə icra elədik? Özümüz icra elədik də. Bu bəyanatın da müddalarını son həddə özümüz icra edəcək gücdəyik. Ona görə də burada xırda texniki bir gün, 5 gün kiməsə nəyisə güzəştə getmək, bir humanist addım atmaq bu əslində bizim mövqeyi möhkəmləndirir. Amma naşükür və terrorizmi özünə dövlət siyasəti seçən Ermənistan rəhbərliyi çətindir ki, bu humanizmi başa düşsün. Çünki gecə evlərində yatan insanları raket atəşinə məruz qoyan, Xocalı fəciəsini törədən və elə 1993-cü ildə Kəlbəcəri işğal edərkən əhaliyə rayonu tərk etmək üçün cəmi 10 saat vaxt verən bu toplum barbar xislətindən çətin əl çəkə. Belə olmasaydı onlar Kəlbəcərdə evlərə və meşələrə od vurmaz, ağacları kəsərək ekoloji terror törətməzdilər. Hal bu 1993-cü ildə Kəlbəcərin əsil sakinləri dağları, meşələri, keçilməz yolları ayaqyalın qətidərək canlarını erməni silahlarından güclə qurtarmışdılar. Yüzlərlə Kəlbəcərlik qırığına məruz qalmış məyitləri belə təqdir edilmişdi. Xeyli sayda insan girov və ya itkin düşmüşdü. Kəlbəcərlilər özləri ilə heç nə götürə bilməmiş, sakinlərin bütün əmlakı ermənilər tərəfindən qarəət olunmuşdu. Azərbaycan isə humanis xarakterini bir daha nümayiş etdirərək Ermənilərə Kəlbəcəri tam təhfil verməyə, hər şeylərini aparmağa imkan yaradır. Budur iki xalqın fərqi, budur 10 günlə 10 saatın fərqi.